Onun nikah mərasimi həbsxanada olub. O mənə hətta dedi ki, əgər sən ümumiyyətlə çıxmasan azadlığa, mən onsuz sənə evlənəcəm. O yenicə dünyaya gəlmiş övladını da ancaq həbsxanada görür. Mən bunu 2-3 aydan bir görürəm axı. 3 gün burada bundan əlindən buraxmıram da onu. Daha yaxşı olardı ki, 3 gün yox elə mən də daim yanımda olum. Elə bu günlərdə həbsxanada onun yazdığı yeni kitabın təqdimatı oldu. 2 ay ərzində mən bu kitabı yazdım. Ömürlük məhkum Sergey Strilyayevin həbsxana hekayəsi. Daha ətraflı bu bazar saat 21:30-da.